Azərbaycan Dövlət Neft Şirkətinin Heydar Əliyev adına Neft Emalı Zavodunun modernizasiyası çərçivəsində 25 milyon təhlükəsiz adam saatlıq iş həcminə nail olunmasına həsr edilmiş tədbir keçirilib. Tədbirdə Socarın prezidenti Rəvinə Qabdulllayev, şirkət rəhbərliyinin nümayəndələri, Socar Downstream Management şirkətinin rəhbərliyi və bu şirkətin müşahidə şurasının üzvləri eləcə də layihənin əsas podratçılarından Wood, Technimont, TR, Asfen, Procon Ustaı şirkətlərinin təmsilçiləri iştirak ediblər. Rövənə Qabdullayev tədbirdə çıxışı zamanı zavodun öz mürəkkəbliyi ilə fərqləndiyini bildirib. Bu layihə gündəlik fəaliyyətini davam etdirən, strateji əhəmiyyətli məhsullar istehsal edən və yanğın-partlayış təhlükəli xüsusi diqqət tələb edən bir zavod təsərrüfatının ərazisində həyata keçirilir. Belə bir mürəkkəb iş şəraitində işləmək əlbəttə ki, bizdən ikiqat diqqət və əzmkarlıq tələb edir. Bu mənada layihə çərçivəsində 25 milyon qəzasız adam saat həcmində işin görülməsi uğurlu nəticədir. Müqayisə üçün deyim ki, bu bir neçə il əncə tikilmiş Sokar polimer kompleksi və ya karbamid zavodunun inşasına sərf edilmiş iş həcmindən çoxdur. Bu göstərici Sokarda əməyin təhlükəsizliyi məsələsinə verilən önəmin uğurlu sətəm siyasətinin parlıq təzahürüdür. Tədbirdə layihə komandasına, podratçılara sertifikatlar və hədiyyələr təqdim olunub. Podratçı şirkətlərin təmsilçiləri yaradılmış şəraitə və onların əməyinə verilən qiymətə görə minnətdarlıqlarını bildirib Socarla əməkdaşlıqdan məmnunluqlarını ifadə ediblər. Sonda Socar rəhbərliyi, Socar Downstream Management şirkətinin müşahidə şurasının üzvləri və podratçı təşkilatların rəhbərləri mühüm uğur münasibəti ilə xatirə lövhəsinə imza atdılar.